Fashizminin qəhrəmanlaşdırılması heç bir şəkildə qəbul edilə bilməz. Bunu Azərbaycan xarici işlər naziri Ceyhun Bayramov Rusiyalı həmkarı Sergey Lavrovla görüşdən sonra keçirilən mətbuat konfransında deyib. <laughs> которая была представлена в Организации Объединённых Наций. Эльменстанın Birləşmiş Millətlər Təşkilatı qətnaməsinə qoşulmasına baxmayaraq ölkədə Qarağın Nijdenin kultu mövcuddur. Ustanavlı olunmuş heykəllər, onun adını növəyəyəcək məktəblər, küçələr. Küçələr və məktəblər onun adında çağırılır. Elməstanda beynəlxalq terrorçular qəhrəmanlaşdırılır. Mücahidlərin, terroristlərin Onlardan biri də Monte Melkonyandır. Пütün bunlar bu problemin Ermənistan cəmiyyətində nə qədər dərin yer tutduğundan xəbər verir. Onlar bunun nə ilə nəticələnəcəyini düşünmələrədilər. Bayramovun sözlərinə görə bu problem Nəjdənin qəhrəmanlaşdırılması ilə məhdudlaşmır. Nazir İrəvanda ki, Holokost abidəsinin fevralda təhqir edildiyini və apreldə Mahatmaqanđenin abidəsinin yandırıldığını xatırladıb.